Tez-tez masturbasiya eləmək bizim növbəti sualımızdır. Deməli, təbiətdə bütün məməlilər, yəni bizim oxuduğumuz bildiyimizə görə hamısı masturbasiya edir. Yəni həyatdakı pişiklər, itlər, insanlar və s. Yəni bütün məməlilər hamısı masturbasiya edirlər. İnsana, yəni insan ali canlı olduğuna görə, o da təbii ki, məməli olduğuna görə, yəni bu qrupa aid olduğuna görə masturbasiya edir. Çoxlu masturbasiya, mən deyim ki, ümumiyyətlə ziyandır. Nə mənada ziyandır? Yəni, sənin qadına olan həvəsin tədricən sönür. Yəni, siz masturbasiya vaxtı, təbii ki, insan masturbasiya edən tez bir zamanda orqazm almaq üçün, tez bir zamanda boşalmağı, özünə üstünlük, yəni tez boşalmaq istəyir ki, tez orqazm olsun. Və bu, gələcəkdə tez qurtarmaya gətirən yollardan biridir. Və ikincisi, qadına olan, qadınla cinsi əlaqəyə girməyə olan həvəsin azalmağına səbəb olur. Bunun da, yəni buna masturbasiyadan asıllıq deyilir. Masturbasiyadan asıllığın da müalicəsi var. Biraz uzun çəkəcək, yəni sinir sistemi ilə bağlı olduğuna görə bir qədər müalicəsi uzun çəkir və mənim xəstələrim də olub ki, biz onu yəni masturbasiyadan uzaqlaşdırmışıq. Məsələn, xəstəm olub, gündə 5 dəfə masturbasiya edib, xəstəm olub, cavan adam evlənib, yoldaşı ilə əlaqədə olandan sonra təkrarı 2 dəfədə masturbasiya edib. Yəni, uşaqlıqda 5 dəfə masturbasiya edən adamdan danışırıq. Məsələn, biz onu tam sakitləşdirmişik və onun qadına olan həvəsi də artıb. Yəni ki, mən məsləhət görmürəm. Onun həftədə əgər qadınla əlaqə yoxdursa, heç olmasa 2 dəfə masturbasiya eləmək olar. Amma gün ərzində 3-4 dəfə masturbasiya bu insan orqanizmi, yəni cavan inkişafda olan orqanizmə ziyandır.